Seyf açmağa cəsarət eləməzdər. Sənin əynində şəhrayı paltar var. Qızılgül də şəhrayı rəngdədir. Halam qaydana dək. Açarları özündə saxla, yaxşı? Məni tək qoyub işsiz tozsuz aradan çıxmaq istəyirsən, Mr. Rocket. Ana, bir şey aydın oldu ki, Zeyn qardaşda günah yox imiş. Əbədi sevgi, 14 dekabr, saat 17-də, Dalğada. Sən mənim qəlbimi güllərlə ələ ala bildinsə, mən də bilirəm sənin ürəyini necə fəth edə bilərəm.